Müstəqillik bayramıdır. Bugün sənin Azərbaycan. Xoşbəxt gülər məqamındır. Yoxdur tənin Azərbaycan. Bugün sərbəst bir ölkəsən. Qonşulardan sən öndəsən. Uğuruna böyük əhsən. Safdır şənin Azərbaycan. Dünyaya səs salıb adın. Şərəf ilə sən ucaldın. Dirəyindir hər övladın. Ucal mətin Azərbaycan. Neftin, qazın bir məlhəmdir. Düşmənlərə min ələmdir. Dostlarına çox kərəmdir. Sədaqətin Azərbaycan. Günü gündən ucalırsan, ucalıqdan öc alırsan. Solmaz demir qocalırsan. Yeni, dərin Azərbaycan.